اللهم صلِّ على, على, على محمد وبارك على آل محمد، صلِّ على محمد وآل محمد، صلِّ على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين ابي القاسم المصطفى محمد وعلى آله الطاهرين المعصومين المكرمين سيما بقية الله في الأراضين اللهم عجل فرجهم وانصر شيعتهم وأهلك أعداءهم من الأولين والآخرين آمين رب العالمين أتن هفت dedim insanlar salışılları pərverdigar alaməyə yaxınlaşsınlar və pərverdigar alamda insanların yaxınlaşmağın istiyi Çünki insanların qiyməti təqərübünən təyin olur. Hər bir insan nə qədə Allah'a yaxın olsa, əb-elədə e onun qiyməti çoxalır. Bu barədə hədislər və Allah'ın ayələrindən istifadə etmişik. Ta dedik ki Allah insanları iddialarıyla qəbul etmir. Onları imtahanlarla qəbul edir. İnsanlar iddia elillər mən Allah'a yaxınam, sevirəm, xoşum gəlir, canım qurban qalan qurban, malam qurban. Amma bunlar hamısı sözdür. Ya belə deyək, boş sözdür. Bunlara heç nə verməzlər. Eləcə də dün sevirem özü işə qoydun. Da səndən əl çəkməyəcəklər. Sevirəm deməsəydin sənlə də de birin nishi yox idi. Özü üçün yaşayacaqdın. Şefinlə, ləzzətinlə. Axır nə olacağıdı, onu özün yaxşı bilirsən ki, nə olacağıdı axır da. Amma dedin ki, sevirəm. Dedin ki, malım qurban. Dedin ki, canım qurban. O tay səndən əl çəkməyəcək. Axıra can qovacaq səni. Görüm harda dayanırsan. Allah rəhmət eləsin. Bizim yaxın bir qohum var idi. Bu hər görəndə mənə deyirdi: "Ağa mən sənə nöçərəm. Ağa mənə bir qulluq." Mən də dedim: "Allah köməyin olsun. Yo, işim yoxdur." Əl də çəkmir. Dədəm yer çıxıb getdi da. Hey deyir ki mənə nə qulluq? Mən də deyirəm heç zət vallah billa belə. O da gedir, cinə də görəndə nə eləyim, nə falan özdə bilirəm yalan deyir. Onu da bilirdim mən. Sonra fiçirləşdim ki, bununla mən haqq-hesabı qutarım da bir dəfə. Bun nə xə də mənə yalandan deyəcəcə canım qurban. Mən mına dedim ki, falan cans bilirəm bir maşın almışdı, maşının da çox isteyirdi, ləzzani ona bağlı idi o vaxt. Yəqin 40 il bundan qabağın söhbətidir. Təzə bir maşın dalmışdı, da imkanlı adam idi. Həttən artıq imkanı da var idi. Dədim ki, falanças, mənə sənin maşının bir gün lazımdı. Mən bir gün mənə lazım olacaq. Mən gedəm Tehrana, qayıdım gələcəm. Mən də Tehran'a gedəcəydim, Ərdəbil'də idi. Amma bunun maşınına ehtiyacım yox idi. Məni yoxlamaq üçün dedim. Dedi, nə vaxt olacaq dedim səhəkləri mən belə. Dedi, səhəkləri mən rəşd edəcəyəm. Dedi, müvəqqət rəşd elə yolumuzun üstündədir. Sənid elə qoyaram rəşdə. Gedərəm elə özüm də sürəcəyəm, başqa adamada verməyəcəyəm qayıtanda sənə qalsın orta mən 2 gün 3 gün qalacağam. Səni də götürərəm. Olmasa yox. Ondan dedin nə maşını nəm hara verəcəydim, nəm harasını düzəldəcəydim, nəm nə olacağıdı? O yandan bir yandan belə-belə söhbət dedim onda sənə can sağlığı, eybi yoxdur, narahat olma. Mən həll eliyərəm məsələn. Bir dayı gözümə görsənmədi? O da rahat oldu, mən də rahat oldum. Nəgədə dinməyibsən? Sənnə nəcəsinişi yoxdur. Amma elə ki danışdın, bülbül elə ki oxudu, ondan sonra onun dövrəsini alallar. Oxumayan quşun an kimi nəşi var? O quş şü oxudu, gözəl oxudu, ondan sonra də onun qiyməti qalxacaq, onu alan olacaq, onu satan olacaq, onu oxudan olacaq. Ona görə də pərverdigar alam, sən ki deyirsən canım qurban, Allah'a qurban olum, belə gəldi, belə getdi, pərverdigar alam başdırsən imtihan eləməyə. Haracan ki dayanmayıbsan, gedəcək. Təd dayanasan, deyəsən ilahi daibəsdir tap bundan artıq mənim gücüm çatmayacaq. Dayandın dayanacaq, getdün gedəcək. Belə bir əhvalat var bu meydanda. Kim bu meydana girə bilər, kim bu meydandan salamat çıxa bilər? Vəziyyət belədir. Nə üçün pərverdir qarı alam imtahan elir? Onu biz bilirik. Elə bu söhbətlərdən də aydın oldu. Amma yaxşı olar ki, bir dənə, iki dənə də hədislərdən oxuyaq. Görəh pərverdir qarı alam, o ki insanları imtahan elir, o imtahandan nəticə necə olur? Peyğəmbərimiz buyurur. İza əhəbbəllahu əbdən eləcə pərverdir qarı alam, Bir insana məhəbbət elədi. Məhəbbət eləmədi heç nə. Boşladı başını. Peyğəmbər dua elirdi, deyirdi ilahi, məbədə məni öz başıma boşlayasan. Bir an. Bir an məni öz başıma boşdama. Tərəfə dəyinin. Bir göz vırmaq qədəri məni başıma boşdama. O and pis haldi. İnsanınan işləri olmuyan. Məsələn biz uşaqlıqda məktəbə gedən vaxtda müəllim məşq edərdi. Dərs soruşardı. O uşaqdan ki ona ümidi var idi. Bəzi uşaq oxumazdı məşq bir gün yazmaz, iki gün yazmaz, üç gün yazmaz, dərsi bir gün bilməz, beş gün bilməz. Gördüyü bu heç nə məşqlə nişi var, nə dərslə. Atası gətirib yazdırıb, bunu burda oturub bu. Müəllimin də, də dayonlanışı yoxdur. Da bilir ki, o kəsiləcək. Nə dərs soruşur ona, nə məşq deyir. Niyə? Çünki boşdadı onu başına. Boşdadı başına, yəni ağibət və xeyr olmayacaq. Yəni xoşbəxt olmayacaq. Ona görə də buyurur: "İza əhəbbəllahu abdən, elayki pərverdirgar alam bir insana məhəbbət elədi, al səqə bihi al balā'a." Ona bəlanı yapışdıracaq. İlsaq eləyəcək. İlsaq bilirsən də bir şey bir şeye yapışdırmaq. Məsələn əlində bir çağız var məktəbdə deyirlər ona şəkliyi ilsaq elə. Yəni yapışdır ona. İndi istəyir kleynlə yapışdıracaq, istəyir mismarla yapışdırasan, iynəylə özün deyə. Amma yapışdır ona. O yapışdırmağa deyirlər ilsaq. Dir alsa tabihi albala. Allah balanı ona yapışdıracaq. Yenidə qopbağı yoxdur. Belə ondan ayrılmayacaq. Fə inəllahu əzəvəcəl yuridü. Niyə? Peyğəmbər buyurur, niyə il səkəliyir bələn ona? Çünki yuridü ən yusafiyə. İstir onu təmizliyə ona görə. İstəyir onu təmizliyə. Paç paçizəliyə. Çün istir onu təmizliyə. Ələy nəcün Əliyıllər. Onu təmizləmək üçün. Buyurur bunu ki imtahanat çəkir ta onu təmizliyə. Balalarinən. Balalarinən təmizlənir insan. Hazret buyurur ikinci hədisi. Yəqulul bəla Peyğəmbər buyurur bunu. Kullə yəumən. Hər gün bəla Allaha xitab edir. Deyir ki, ilahi, ilah ayna ətəvəccəh. Hara gedim? Nə məsləhət? Kimətərəf? Kiməsari? Yəqulullah təala Allah təvaffür etir. Ila ahibai və ulī ta'atī. Dostlarıma tərəf. Düşmənlə nə işin olmasın. Boşdur onları. Bıraq keçsin. Onlar kim mənə yaxınlaşmaq istəyir. Cəbi yana. Ila ahibai. Dostlarıma tərəf və orlı taatəti onlar ki mənə itaat eləyirlər cəbiyana görüm onların itaatinin neçeyədir onlara qiymət təyin eləyəcəm malın var bazarda qiymət təyin eləyirsən malın yoxdur nə təyin eləyəcəksən bir nə dedilər harda işləyirsən dedi daimın yanında Dedi, "Dayon nə eşərir." Dedi, "Beçardı." Bir günə beçərəm də. Diri çi o ki, itaat eləmir, ona mən nə qiymət təyin eləyəcəm? O qiyməti yoxdur. At getsin. O ki, itaat elir, onun itaatinə mən qiymət verəcəyəm, indi qiyməti səndən təyin eləyəcəm. Görüm nə qədər dözə bilər. Nə qədər dayanabilir. Nə qədər müqavimət eləyə bilər. Hər hadisədə insanlar seçilir. Hər hadisədə. Yaxşı hadisə fərqi yoxdur. Pis hadisə fərqi yoxdur. Hər hadisə ki, aləmdə yaranır, O hadisə səbəb olur bir ittə insan səbəb qazanır, bir ittə insan günah qazanır. Bir ittə insan Allah'a yaxınlaşır, bir ittə insan uzaqlaşır. Hər hadisə xəstəlik. Bu virus ki gəlib, bu korona Bu karonya görə bilirsən nə qədər insanlar cənnətə yaxınlaşdı? Bilirsən nə qədər insanlar savablar qazandı? Həkimlər var idi ki, maaşa görə yox, insanliyətə görə gecələr, günüzlər qaldılar xəstəxanalarda. Ta insanlara xidmət edəylər. Tibb bacıları qaldırar orda məzuniyyət götürmədilər insanlara xidmət elədilər toyunun vaxtı oldu getmədi toyun saldı təxirə dedi xəstələr ehtiyac var mənə oğlan gəldi həkim idi anasına dedi Mən məzuniyyət götürmədim çün xəstə çoxdu xəstəxanada. Anası dedi ki, məzuniyyət götürsəydin haqqımı sənə halal eləməzdin. Bax, hamısı bunlar savab qazanır. Görürsən? Nə qədər insanlar bekar oldular. Onun bu qabilində nə qədər insanlar kömək elədilər. Mənim xəbərim var bəzi yerlərdə mağazeni icarəyə verib icarə almadı neçə ay dedi sən qazanmayıbsan ki mənə də icarə verəsən evdən icarə almadı yaхуд çəmə elədilər yağdan düydən ərzaq aldılar apardılar o evlərdəki onlara çətin olar bəzi adam maaş alır, işləsə də, işləməsə də. Amma adam var, yox. Günəmiz də işləyir. İşləmədi evə necə gedəcək o? Bax onlara. Bax bu virus səbəb oldu bir iddə insanlar cənnətə yaxınlaşdılar. İndi də mən deyim bir saat vaxt istəyir ki, o xidmətləri ki eliyiblər. Tələbələr Komun tələbələri dərsi tətil elədilər, dedilər gedək meyit yumağa. Meyit yuyan bir nəfər adi şəraitdə gündə 2 dənə meyit olar, onları yuvar. İndi gündə 10-da 15 dənə, dənə meyit var. Getdilər Paltar təyyir elədilər, düzəltdilər özlərinə, gəldilər, kömək elədilər. Bəzisi də xəstələndi, bəzisi də dünyasını dəyişdi. Xidmət elədilər. Adam da var, bu koronadan istifadə elədi. Dünyasına istifadə elədi. İstifadə necə? O da gördü, buna ehtiyac var, biyasbaha verdi. Beləsidir. O. Başqa cürə də indi olarız siz məndən yaxşı bilirsiniz ki, bu koronadan nə qədə istifadə eləyən oldu. Öz mənfəətinə, öz siyasətinə, öz vəziyyətinə korona oldu bahanə. İstəyəcəydi, onu eləmək istəyirdi. Korona əlinə bahanə düşdü. Bahanə düşdü, bildicin vurdu qələbə. Yəni hər bir hadisədə insanlar Allah'a yaxınlaşa bilər. Hər bir hadisədə də insanlar Allahdan uzaqlaşa bilər. Bu mümkündür. Bu insanlar üçündür bunların hamısı. Heyvanlar öz yerləri var, öz məqamları var. Allah buyurur: "İlə əhbabı". Mənim dostlarıma tərəf Allah deyir, "Allah hara gedim?" deyir. Ulü itaati. Onlar ki mənə itaət eləyirlər. Onlara tərəf gə. Ablu bi kexbarehum. Sən vasitəsilə istirəm onları mən imtahan eləyəm, yoxlayam onları. Onların işlərini yoxlayam. Görüm necədir onların vəziyyəti. Görüm necədir onların vəziyyəti. Və xətəbir bekasbəhüm, onların səbrlərini yoxlamaq istəyirəm. Görüm nə qədər səbr eləyə bilirlər mənim yolumda. Və uməhsu bikazunubəhüm, günahların təmizləmək istirəm onların. İstirəm onların günahları təmizlənə, günahları tökülə. Paqolalar, pakizolalar. Hər hadisədə insanlar bax belə hadisələrdə bəzi insan görürsən tər təmiz olur. Bəzi insanda mındar olur. Hadisə bir dənədir. Həmon bir dənə hadisədə biri görürsən gəlir həqqi danışır, biri batili danışır. Biri haqqı müdafiə elir, biri batili müdafiə elir. Haqqı müdafiə edən Dediycən təmizlənir, o bir səd dəqiqədə də, mındarlaşır. Dediycən mındarlaşır. Elə bilirsiz ki, Allah imtahan eləyəndə təzədən səni çağıracaq deyəcək yaxşı, 60 il yaşayıbsan özün üçüncə bir çiyil də səni yoxluyum. Belə şey yoxdur. Elə o həyatın içində yoxlanıbsan. O həyatı içə sürürsən, onun içində yoxlanırsan buyurur və arfa ud darajatahum nəticə nədi nəticə budur ki bunların dərəcələrini qaldırıram imtihandan çıxdıqcan dərəcə qalxır dərəcə qalxmaq yəni nə yəni təqərrübə gəlir o təqərrüb iç insan axtarır o təqərrüb belə gəlir təqərrüb ələ gəlir yaxınlaşmaq təqərrüb yəni yaxınlaşmaq buyurur və erfeu darajatuhum dərəcələr qalxır yüksəlir bu insanın belə olur vəziyyəti bir hədisdə oxuyaq qotaraq söhbəti o da budur ki peyğəmbər buyurur iza ahabballahu abdan ibtalahu elə ki Allah istədi birinə məhəbbət sala acığı gəlir heç oxuduq O həftə. Dedi, yalvarır Allah'a, Allahın da acığı gəlir. Mələklərə deyir, apar onun hacətini, versə sən eşitməyin. Göz səsi kəsilsin. Amma sevir birin, deyir, halə verməyin. Göy münacat eləsi. Xoşuma gəlir. Yalvarmağından xoşuma gəlir. Bəzən görsən uşaq gəlir xoşuva gəlir uşaq yalvarmağından xoşuva gəlir o istədiyini vermirsən saxlayırsan deyirsən yalvarsın ağlamağından xoşun gəlir deyirsən qoy vermə qoy ağlasın deyir bax pərvərdigar alam ibtelahu onu giriftar eləyir elə ki giriftar elədi burada bir qəribə söhbət var buyurur fa innə fa in sabara Buyurur fa in sabara istabahu. Balanı çi göndərdi ona? Əgər səbr eləməyəcək, heç qutardı. Heç ona bala da göndərməyəcək. Amma səbr eləyənlər necə? Səbr eləyənlər buyurur iki cürdü. İki cürdü. Biri orta, biri əla. Buyurur fa in sabara Əgər səbr eləyə bildi, içtəbahu Allahu ni bəyanir. Bəyanir. Seçir. İçtəbahu, yəni seçir. İndi ala dərəcə hansıdır? Buyurur fe in razia. Əgər rıza dərəcəsinə çatdı necə? O səbrdən yuxarıdır. Adam var, bəla gəlib, amma səbir eləyir. Narahatdı, amma dözür. İlahi, bax sənə görə. Hər dəm də deyir Allahım. Bax ilahi, mən sənə görə dözürəm ha. Bu ortadır. Dözür. Amma elə deyinə deyinə dözür. Ürəyində narahatdı, amma dözür. Dözməyin dözür. Allah da bunu bəyənir. Hoşuna gəlir. Seçir o qazandı amma əla dərəcə başqadır əla dərəcə nədir buyurur feyn razıya amma əgər razı olsa razizayəti olsa o bəla göndərdiycən bu raziyat elir dözməkdən yuxarıdır dilinə gətirmir heç dilinə gətirmir İmam Xeyne rəhmətullahə aləyhin bir sözü var. O deyir bu ki məktəllər, rozaxanlar, üləma İmam Seynağanın barəsində deyirlər İmam Seynağa axır nəfəslərində, son nəfəslərində üzün qoydu torpağa dedi ilahi rızam biqazaik sənun əmrüvə raziyam və təslimən le əmrəc Sənün əmrünə mən təsliməm. La məabudə sivak, sənəm başqasını tanımıram. Deyir şübhə elirəm, imam deyir. O areftiyəçi. O mən kimə baxmır ki? Deyir mən şübhə elirəm. İmam sənin sözüdür bu yoxsa yox. Sonra deyir ki, yox inanmıram. Bu imam sənin sözü olmaz. İmam Sən deməz ki, ilahi nə bəla gətirsən mən razıyam. Dilinə gətirməz o. O dilinə gətirməz. O Hüseyn kimi mən tanıram, o dilinə gətirməz. Deyirlər onda bən necə? Və Bə münü yazıblar axı. Deyir onda axtaraq görək bunun mənası nədir. Onda biz münü başa düşmürük nədir. Mərifət budur. Mən ifətbət. Ona görə də deyir: "Fəyni rəziya". Əgər bu insan razı qaldı. Bəla gəldicən, bəla ilə rəzayət eldi, şad oldu. Şad ola bəla ilə. Bir var səbr eləyə, dözə çətin də olsa. Bir var yox, bəla gəldicən bu ləzzət elleyə buna. "Fəyni rəziya" İstafa. Tam seçmədən yuxarıdır. O oldu məxsus Allahın özünün. Sən oldun mənim. İmam Hüseyn ağa Allahın özününcüdü. Özününcüdü. Çün bəla gəldi, cicən o imtahan verirdi. Axırda uşaq qucağında vırdılar. O cür vırdılar. Hazret Baxti dedi: "Hunun alayya li'annahu bi'inillah." Bu çətindir, çox asan şeydir bu. Çün məşuqə baxır özü. O görür. Onun gözünün qabağında olur bunlar. Görməsəydi, hə, "Gedər dün" deyərdi, başa salardı o. Amma o görür görməyinə görə çox asandır bu. Hunun alayya. Çox asandır bu mənə. Niyə? Li'annahu bi'aynillah. Çün bu Allahın gözünün qabağındadır. Allahumma inna nes'aluka wa nad'uka bismi kal'azim al'azim. Al'azzal ajlal akram wa bil Husayn ya Allah. یا الله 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 پروردگارا اللرمز نا امید قیترمه oh, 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 oh. الهی دعا لرمزی مستجاب له oh, oh, oh. الهی حاجت لرمزی روا له oh, oh, oh. الهی عاقبت مزی ختم به پروردگارا حسینون خاطر نه دنیا و آخرت بزی قرآنان اهل بیت دن آیر سلمان. شیطان شرنن نفس امار شرنن حفظ حضرتن ظهورنده زهورنده به حق محمد و آله و بالفاتحه مع السلوات آمين.